Run. Bro kanalında hamınızı xoş gördük. Mən Ervin. Mən Sabir. O gün səhv demişik. Deyəsən. Mən Ervin deməliydim, sən Sabir. Pultu ver. Put məndədir. Abrahamı qaytaran da olur. Hazırsan? Put işləmədim. Bastım ha, basıram. Bas. Bugünlərin mən Sabirlə çox maraqlı bir yarış keçirdirik. Yarışımız belədir ki, burada gördüyünüz kimi marshmallowlar var. Mikrofonu da bura tapmışım bu arada. Marshmallowlar var, içi doldu marshmallowla və Sabir bir dənə söz başı salmağa çalışacaq. Allah sözü üstümə başı salmaq. Hə, mənə başı salmağa çalışacaq. Birinci ağzına bir dənə marshmallow qoyacaq. İkinci sözdə iki dənə, üçüncü sözdə üç dənə. Yəni belə gedəcək. İndi biz daş kağız qayçı oynayaq. Görək kim birinci başlayacaq. Sabir, 1 2 3. 1 2 3. Kəsdim. Hə, sən mən başlayıram. Mən başlayacağam. Sən ağzına qoy. Heyvan atlar başlayalım. Yoxsa nəsə əşya. Cansız əşya olabilir. Yaxşı. Begemot. Begemot. Rozetka. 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 İki dən qoyra. Altı söz var bu. Altı söz. Anavralın. Nə? Anavralın. Ayaqyalın. Nə var mı? Qalça. Dört dənə. Dört dənə. Başlayalım mən, mağam axırıncı. Neçədən basmışım mağam? Qutardı. Hələ qutarmı be? Gəl, indi də bunu belə deyək. Başqa challenge olsun. Kim ağzına daha çox yıldı? Kim ağzına daha çox yıldı? Sənə sırayla. Arxamda iki dənə rəqəm gizlədirəm. Biri məsələn belə tuturam 3, biri məsələn 2. Fərqli olmalıdır. Sən ikisindən birini seçirsən. Sağ əl, məsələn çıxardırım 3. 3 dənə qoysan açıq. 2 rəqəm çıxa bilərsən. Maksimum 2-1. 1-2 çıxa bilərsən. Məsələn, tuturam indi. Sol 2. Bir dənə yiyirsən. Bir dənə qoy açıq. Ya da deyən, hələ saxla, axırda qoyaq bir-bir. Sol 2. 1. Sağ 3. Sağ 3 olmur, 2 olur dən çox. Hə, 2 olur, verəm. Olsa sarı 2. 3 dənə. Qutarana kimidir? Mən deyirəm, inanırım. Olsun. Sol 1. 1, 3. Eyni oldu, yenə. Sol 2. 3. Sağ 2. 2. 2 dənə yiyəcə. Sol 2. Sağ 2. 2 dənə. Sağ 1. 2 dənə. 2. Sən niyə özümə götürdün? Mən sən idin, götür onun ikini. Təkər. Mənimkinə qalsın, onu götürəcəm. Bəkə bəsini bəlir. Yox, yox, onu qutarana kimi. Gəl, gəl, bir dənə. Axırıncı dəfə, yaxşı. Mən başlamışdım, hə? İndi mənə. Sol 5. 5 nə idi ola?
sol, 2. 2. 2. 3. 3. Nə qədər sən? Saat? Məsələ qutaraq. Saat? 1. 2. 9 məndə. 11 məndə. 3. 2. 1. O, ürün qalmıyor. Allah Allah. Sən deyirəm, salfetka demək istəyirəm, sən bələ düşmədin. Mən də varım, heç. İyidi. Bu da bir fail. Qoyun qa. Bəcə kanalımızda iki fail videosu oldu. Qoyayım. Bu 40-cı videodur. Hə, bu arada. Bu arada əsli aşaqlar. Bu bizim. 40-cı. Videomuzdur. Münasibətlə. Mən qoyayım. Münasibətlə. Dostlar, bu bizim 40-cı videomuzdur və 40-cı videomuzun şərəfinə belə gic-gic bir yarış keçirdik. Çox belə gic-gic oldu. Məktəbdən çıxdıq, yolda ağlımıza gələn elə ilk bu idi ki, marshmallow, bir də ki, gic-gic belənçik söz. Əslən, başqa ideyamız vardı, ağzımıza doldurub bir-birimizlə gülməmə challenge eləyəcəkdi. Elə gülməmə challenge kimi bir şey oldu. İki challenge olsun. Yaxşı olsun, ikili challenge. Adını qoyuram ikili challenge. Yersiz bir challenge oldu. Amma gülməli olub yəqin ki, elə bizim gülməyimizə özümüzün gülməyə gəlir. Ona görə də bizim gülməyimizə güldüyümüzə görə yəqin sizin də bizim gülməyimizə gülməyiniz gəlir, ola bilər. Dostlar, tam buradakı linkdən gülməmə challenge izləyə bilərsiniz, o videoya baxa bilərsiniz. Bir də aşağıda kommentdə yazın necə videolar istəyirsiniz, biz o videoları çəkək. Bugünlük bu qədər dostlar, videonu izlədiyiniz üçün çox sağ olun. Videonu like eləmək, kanala abunə olmağı ən əsas da... Komment yazmaq. Yox, komment yazmaq, ən əsas da abunə olmağı unutmayın. Gələn videolarda görüşmək üzrə, sağ olun, salamat qalın.